Mən adım Mahmud Mənəfisə. Data oku mərkəzində qrafik dizayn yönəlişində okuman. Belə şu saha qızıqan üçün gəyəm mən. Qrafik dizayn kursunu ikinci ayında mən. Photoshop, ki, Corel Draw-nı örgəndik. Instagram kanalım üçün xarxıl dizaynlı postla koyuş üçün şu kursa gəyəm mən. Boş vaxtımda şu taza örgəngən dizaynlarını praktik atıb işlək görəmən. Oktuçumuz Murat Karimov, dümün yaxşı dərslərini ötədilər. Çüntürüb bərədilər, çünməyən dərslərimizini. Data oku mərkəzəm dümün yaxşı, həmə şəraitlər bağ. Hər kimə bir kompüter, nərs zor iş qalb. Kursdaşlarım alın yaxşı, yardan bərədilər çünməyə vaxtında. Hazır Corel Draw-da korupka əçişini örgəndirmiz, çay korupka əçişini dizaynla örgəndirmiz. Həyatda ən mühüm nərsə doğru maqsad qoyub biləş və onunla xərəkət ətib erişiş. Gələcəkdə şu qrafik dizayn boyucə işləb, iş fəaliyyət görsətir. Data oku mərkəzində gəməsdəldim, kompüterini dım yaxşı çünməsədim, hazır köp nərsələrini gəndim. Özgəriş buldu, əvvəl Photoshop-da işləgən mən, ləkin yaxşı çıxmasədim, hazır yaxşı çıxadan buldum, sötgən nərsələrini.